artıq Bakıda sürücü olmayan taksilər fəaliyyət göstərməyə başlayıb. Bakıya sürücüsüz taksilərin gətirildiyi iddia olunur. Bununla bağlı sosial şəbəkələrdə video görüntü paylaşılıb. Sözü gedən video görüntü sosial şəbəkə istifadəçilərinin çaşqınlığına səbəb olub. Çünki bir çoxları sürücüsüz taksi fikrinə avtomobilin üzərindəki avadanlıqlara əsasən inanıblar. Buyurun, baxın. Bunlardan bir neçədən artıq şəhərə gətiriblər. Oxuazın əldə etdiyi məlumata görə isə sürücüsüz taksi kimi təqdim olunan avtomobilin üzərindəki bu cür avadanlıqlar adətən xəritə çəkmədə istifadə olunur.